Türkiyədə Rafiq Masalınski ləqəbli qanuni oğru Rafiq Yavəroğlu İvasov güllələnib. Rafiq Masalınski Türkiyənin Mersin şəhərində yaşadığı evin girişində vurulub. 4 güllə yarası alan qanuni oğru Mersin şəhər xəstəxanasına yerləşdirilib. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova Türkiyəyə Rusiya və Ukrayna arasında danışıqların təşkili üçün göstərdiyi vasitəçilik səylərinə görə minnətdar olduqlarını bildirib. Rusiya-Ukrayna danışıqlarında və ümumilikdə problemin həllində vasitəçilik roluna və səylərinə görə Türkiyəyə həqiqətən minnətdarıq, deyə o bildirib. Qeyd edək ki, Rusiya nümayəndə heyəti İstanbulda Ukrayna tərəfi ilə danışıqların konstruktiv keçdiyini açıqlayıb.